Salam əziz müəllimlər, müəllimlərin işə qəbulu və sertifikasiyasına hazırlaşan namizədlər, həmçinin abituriyentlər və şagirdlər. Mən Günel Əliyeva, bugün Azərbaycan dilindən sizə əvəzlik mövzusu haqqında video izah təqdim edəcəm. Əvvəlcə qeyd edim ki, dərslərimizə qoşulmaq üçün 055-592-3361 WhatsApp və yaxud 070-296-1196 WhatsApp nömrələrindən biri ilə əlaqə saxlaya bilərsiniz. Və vaxt itirmədən keçmək istəyirəm mövzunun izahına. Beləliklə başlayırıq. Əvəzlik. Əvəzliyi digər nitq hissələrindən fərqləndirən hansı xüsusiyyətlər var? Digər nitq hissələri ilə hansı oxşar cəhətləri var? Mən təbii ki, bu mövzunu da konspektləşdirmişəm. Vacib məqamların hər birini də xüsusi olaraq qeyd edəcəyik. Beləliklə, başladıq. Əvəzlik nədir? Əvvəlcə bununla başlayaq. Deməli, əvəzliyin özünə məxsus hansı xüsusiyyətləri var? Ümumiyyətlə, əvəzliyin özünə məxsus, yəni belə deyim ki, ümumi qrammatik mənası yoxdur. Yəni, hansı nitq hissəsini əvəz edirsə, onun, yəni, belə deyim də, ümumi qrammatik mənasına uyğunlaşır. Və əvəzliyin əsas xüsusiyyəti bütün əsas nitq hissələrini əvəz etməsidir. Deməli, əvəzliyin əsas xüsusiyyəti nədir? Elə bütün əsas nitq hissələrini əvəz etməsidir. Bax, məsələn, mən bir nümunə qeyd eləyəcəm. Aşığın üzünə gülməsə büsal, ona təsəllidir yuxuyla xəyal. Mənim qoca dostum, yaşın neçədir? 65-di dedi usta yaşına. Deməli, bu nümunələrdə əvəzliklər, yəni müvafiq olaraq görürük ki, ismi və sayı əvəz etmişdi. Deməli, əvəzliyin, yəni qeyd etdik ki, özünə məxsus sualı yoxdur. Əvəzlik, yəni əvəz etdiyi nitq hissəsinin sualına cavab verir. Yəni, hansı nitq hissəsini əvəz edirsə, onun da sualına cavab vermiş olur. Əvəzliyin, yəni belə deyək də, hansı suala cavab verməsi nəyə işarədir? Onun hansı, belə deyim də, onun əvəz etdiyi nitq hissəsinə işarə edir də. Yəni, hansı suala cavab verirsə, deməli, o nitq hissəsini əvəz edib. Və əvəzliyin quruluşca növlərin yarım başlığını yazırsınız. Əvəzliyin quruluşca növləri. Əvəzliyin quruluşca 3 növü var. Sadə, düzəltmə, mürəkkəb əvəzliklər. Əvvəlcə yazırıq sadə əvəzliklər. Qeyd edirsiniz bir neçə nümunəni qeyd edəcəyik. Məsələn, mən, sən, o, biz, siz, onlar görürük ki, sadə əvəzliklərdir. Yəni, sadə nə deməkdir? Bir kökdən ibarət və yaxud hamı deyək ki, bəzi, hərə, yəni bunlar da quruluşca sadə olan əvəzliklərdir. Sonra növbəti hissəyə gəlirik ki, düzəltmə əvəzliklər. Düzəltmə əvəzlikləri belə deyək də, məsələn, biri, kimi və yaxud burada mən qeyd etmişəm, kimsə, neçənci, nəsə, baxın, məsələn, deyək ki, biri, bir, orada da i şəkilçimiz var, yəni təbii ki, leksik şəkilçidə, sonra kimi, kim, kimi və yaxud kimsə, deyək ki, neçə, neçənci. Bax, bunlar gördüyümüz kimi düzəltmə əvəzliklərdir. Mürəkkəb əvəzliklər isə, məsələn, burada nümunələr yazmışam. Kim isə, nə isə, hər kəs, heç kim. Bir də bir məsələn qeyd edək, bax, bunu yazırsınız. Mürəkkəb əvəzliklərdən filan kəs, filan kəs bitişi, digərləri isə ayrı yazılır. Sonra əvəzliyin gəlirik məna cönövlərinə. Əvəzliyin məna cönövlərində birinci yazırsınız şəxs əvəzlikləri. Deməli, şəxs əvəzlikləri hansılardır? Qeyd edirsiniz şəxs əvəzlikləri. Mən, sən, o, biz, siz, onlar. Təbii ki, budur. Yəni, mən birinci şəxsin təkidi cəmdə nə olur? Biz. Sən ikinci şəxsin təkidi cəmdə siz. O üçüncü şəxsin təkidi cəmdə onlar. Yəni, mən, sən, o, biz, siz, onlar. Və qeyd edirsiniz ki, şəxs əvəzliklərinin xüsusiyyətləri, bu yarım başlığı yazacaqsınız. Şəxs əvəzlikləri quruluşca yalnız sadə olur. Baxın, deyirəm, mən, sən, o, biz, siz, onlar. Yəni, gördüyümüz kimi quruluşca yalnız sadə olur. Sonra yazırsınız ki, şəxs əvəzlikləri hallanır. Birinci şəxsin şəxs əvəzlikləri yəlik halda ım, im, um, üm şəkilçisini qəbul edir. Birinci şəxs nədir? Mən. Mənim. Yəni, birinci şəxsin cəmi də həmçinin bizim
Yəni biz bizim. Sonra üçüncü qeydimizi yazırsınız ki, şəxs əvəzlikləri cümlədə əsasən mübtəda, tamamlıq və xəbər ola bilir. Mübtəda, tamamlıq, xəbər. Və nümunəmizi qeyd edəcəm. Bizim şagirdlər bacarıqlıdırlar. Bizim şagirdlər. Sonra bir başqa nümunə, məsələn, qonaq bu axşam sizdə qalacaq. Baxın, burada mən yazmışam bu nümunəni. Bizim şagirdlər bacarıqlıdırlar. Yəni bu cümlədə deməli bizim şagirdlər, yəni hansı şagirdlər? Şagirdlər sözünü təyin edir də, ona görə təyin olunur da. Sonra desək, qonaq bu axşam sizdə qalacaq və yaxud bizdə onlar, yəni sizdə deyək də. Burada yəni görürük ki, belə deyək də, sizdə, yəni harda, burada təbii ki, yəni belə deyək də, burada artıq, yəni harda qalacaq mənasındadır da, yəni burada yer zərfli rolunda çıxış edibdir. Sonra belə bunu qeyd etdi. Daha sonra gəlirik başqa bir məsələyə. Deməli, şəxs əvəzliklərinin mənsubiyyətə görə dəyişib-dəyişməməsi. Dördüncü qeydimizi yazırsınız ki, şəxs əvəzlikləri mənsubiyyətə görə dəyişmir. Mənsubiyyət nə deməkdir? Məsələn, mənim kitabım, sənin kitabın, onun kitabı, bizim kitabımız, sizin kitabınız, onların kitabları. Amma şəxs əvəzlikləri mənsubiyyətə görə dəyişmir. Sonra 5-ci qeydimiz, o şəxs əvəzliyi cümlədə mübtəda olduqda çox vaxt ondan sonra vergül qoyulur. Necə oldu qeydimiz? O şəxs əvəzliyi cümlədə mübtəda olduqda, yəni çox vaxt ondan sonra vergül qoyulur. Məsələn, deyirəm ki, o xalamgil ilə qonşudur. Kim? O. Sonra 6-cı qeydimizi yazırsınız. Şəxs əvəzliklərinin 1-ci və 2-ci şəxsin cəmini bildirən sözlər leksik yolla, 3-cü şəxsin cəmi isə lar şəkilçisinin köməyi ilə yaranır. Daha sonra 8-ci qaydamız çıxışlı hal şəkilçisi qəbul etdikdə mən, sən və o şəxs əvəzliklərinin yazılışı ilə deyilişi fərqlənir. Məsələn, deyirəm ki, məndən yazılır, məndən deyilir. Səndən, səndən, məsələn, səndən başqa kimin var? Yəni, səndən demək olmaz. Ondan, yox, ondan. Ondan gözüm su içmir. Sonra 9-cusu şəxs əvəzlikləri lıq üstü 4, lı və ciyəs şəkilçilərin köməyi ilə söz yaradıcılığında iştirak edə bilərlər. Məsələn, mənlik, sənlik, mən ciyəs, belə deyək də, bizli, sizli və s. Sonra 10-cu qeydimiz hər bir şəxs əvəzliyi ilə şəxs əvəzliyi yalnız öz şəxsinə müvafiq şəxs şəkilçisi qəbul edə bilir. Məsələn, deyək ki, danışan mənəm, yazan sənsən, odur, biz sizsiniz və s. 11-ci qeydimizi yazırsınız. 2-ci şəxsin təkni bildirən sən əvəzliyinin yerinə bəzən müxtəlif situasiyalardan, yəni vəziyyətlərdən asılı olaraq siz əvəzliyi də işlədilir. Yəni elə bil ki, özündən böyüyə hörmət kimi. Məsələn, mən sizdən bir söz soruşa bilərəm. Sonra 12-ci qaydamıza yazırsınız. Bəzən birinci şəxs təvazökarlıq əlaməti olaraq birinci şəxsdə mən yerinə biz də deyilə bilər. Məsələn, biz belə düşünmürük. Yəni, bunu qeyd edirlər ki, bax, yəni, hörmət əlaməti olaraq da təvazökarlıq daha doğrusu. Ki, yəni, mən yox, təvazökarlıq naminə belə deyək ki, biz işlədilir. Biz belə düşünmürük, biz belə fikirləşmirik. Daha sonra yazırsınız 13-cü qeydimiz, rəsmiyyət və hörmət mənasında işlənərkən siz o əvəzliyi böyük hərflə də yazıla bilər. Sonra 14-cüsü, 1-ci və 2-ci şəxsi bildirən əvəzliklər adətən insana aid olur. 3-cü şəxs isə həm insana, həm də digər canlı və ya cansız varlıqlara aid ola bilir. Sonra qeyd edirsiniz daha bir yarım başlığımızı. Şəxs əvəzliyi ilə isim arasında oxşar cəhətlər. Hansı oxşar cəhətlər var? Bunu qeyd edək. Aha. Deməli, hər ikisi əşya yerində işlənir. Sonra ikincisi, hər ikisi kim, nə suallarına cavab verir. Hər ikisi hallana bilir. Hər ikisi cümlədə mübtəda, tamamlıq və xəbər ola bilir. Hər ikisi tək və cəmdə olur. Hər ikisi xəbərli şəkilçisi qəbul edə bilir. Daha sonra şəxs əvəzliyi ilə isim arasında fərqli cəhətlər. Şəxs əvəzlikləri mücərrəd və konkret ola bilmir. Mücərrəd nə idi? Gözlə görünə bilməyən, əllə təması mümkün olmayan, konkret isə gözlə görünə bilən, əllə təması mümkün olan. Deməli, şəxs əvəzlikləri mücərrəd və konkret ola bilmir. Şəxs əvəzlikləri ümumi və xüsusi ola bilmir. Şəxs əvəzlikləri mənsubiyyətə görə
dəyişmir. Şəxs bir də ki 4-cü qeydimiz isimlərin hamısı cəmlənir. Şəxs əvəzliklərindən mən və sən əvəzlikləri cəm şəkilisi qəbul etmir. Yəni mənlər, sənlər deyə bilmərik. 5-ci şəxs əvəzlikləri əşyaların adını bildirmir. Onu əvəz edir. 6-cı şəxs əvəzlikləri ara sualına cavab verə bilmir. 7-ci isimdən fərqli olaraq hər bir şəxs əvəzliyi yalnız öz şəxsinə aid şəxsonluğu qəbul edə bilər. Məsələn, deyək ki, bizik, odur. Amma isimlərdə mən şagirdəm, sən şagirdsən, o şagirddir, biz şagirdik, siz şagirdsiniz, onlar şagirddilər. Bax, bu cür dəyişə bilər, şagirddir. Sonra bu oldu şəxs əvəzliklərlə bağlı, yəni yəqin ki qeyd etdiniz hər bir məqamı. Daha sonra gəlirik qeyri-müəyyən əvəzliklərə. Qeyri-müəyyən əvəzlik adının da məlum olduğu kimi, yəni bilinmir də söhbət belə deyim kimdən gedir. Qeyri-müəyyən şəxsi bildirir. Deməli cümlədə konkret olmayan şəxsin və ya əşyanın yerində işlənən əvəzliklərə qeyri-müəyyən əvəzliklər deyilir. Bu əvəzliklər də şəxs əvəzlikləri kimi, kim və nə suallardan birinə cavab verir. Məsələn, deyirəm ki, kimisə. Kimsə, biri, hərə, hamı, hər kəs, yəni konkret bilinmir ki, söhbət kimdən gedir, qeyri-müəyyəndir. Sonra yazırsınız ki, qeyri-müəyyən əvəzliklərin bir çoxu hallana bilir. Bax, bu, bunlarla bağlı testlərim var, ona görə də diqqətlə baxın, ümumiyyətlə testlər var mənim də həmçinin. Deməli, ancaq kim isə və nə isə əvəzlikləri hallanmır. Kim isə və nə isə əvəzlikləri hallanmır. Hansılar hallanmır, kim isə və nə isə. Sonra digər qeydlərimizə baxaq. Deməli, qeyri-müəyyən əvəzliklərin bir çoxu mənsubiyyətə görə dəyişir, ancaq bəziləri bütün şəxslərin mənsubiyyət şəkilçilərini qəbul edə bilmir. Sonra bu məsələni də yazırsınız. Bu da Dövlət İmtahan Mərkəzinin testlərində də var. Məsələn, hamı, hərə, bəzi əvəzlikləri yalnız bütün şəxslərin cəminə mənsub mənsubiyyət şəkilçilərini qəbul edə bilir. Daha sonra yazırsınız ki, qeyri-müəyyən əvəzliklərin bir qismi cəm şəkilçisi qəbul etmir. Bəzi əvəzliyi mənsubiyyət şəkilçisi qəbul etmədən isimləri əvəz edə bilmir. Daha sonra yazırsınız ki, qeyri-müəyyən əvəzliklərdən kimsə əvəzliyi iki mənada işlənə bilir. Məsələn, elə bil ki, kimsə, belə deyək də, elə bil kimsə yanında oturub onun ürəyini ürəyindəkilərə qulaq asırdı. Kimsə. Bir də var ki, inkar mənasında da. Yəni, məsələn, səndən başqa kimsəm yoxdur. Yəni, heç kimim yoxdur. Kimsə məni dinləyir. Bir də var ki, səndən başqa kimsəm yoxdur. Burada isə artıq inkarlıq. Sonra inkar mənada da dedik, əvəzliyin yeganə məna növüdür ki, kimsə əvəzliyi, yəni quruluşca, belə deyim də, əvəzliyin yeganə məna növüdür ki, quruluşca sadə düzəltmə və mürəkkəb olur. Sadə, məsələn, belə deyək də, hansı da hər, hamı, sonra düzəltmə, kimsə, nəsə, mürəkkəb, plan kəs, hər şey, nəsə, nə isə. Daha sonra işarə əvəzlikləri haqqında məlumat verirsək, yəni işarə məqsədli işlədən əvəzliklərdir. Belə deyim də, necə, nə cür, hansı suallarından birinə cavab verməsən, deyirəm ki, o kitab mənimdir. Elə adamları görmək istəmirəm, necə adamları? Və yaxud həmin uşaq, sonra o bu əvəzlikləri, belə deyim ki, əsasən sifətin yerində işlənir, cümlənin təyin olur. Yəni, o şəxs əvəzliyi kimi işlənir, ümumiyyətlə, onun işarə yoxsa şəxs əvəzliyi kimi işlənməsi məsələsi ilə bağlı suallar testlərdə çox düşür. Yəni, o şəxs əvəzliyi kimi işlənəndə cümlənin mübtədası xəbəri tamamlığı olur qeyd edirsiniz. İsmin suallarına cavab verdikdə, yəni şəxs əvəzliyi kimi olur. Özündən sonra vergül işləndikdə demək şəxs əvəzliyidir. Özündən sonra köməkçi nitqi səs gəldikdə o şəxs əvəzliyi kimi, kim nə, işarə əvəzliyi kimi isə hansı sualına cavab verir. O kitab. O adam, hansı adam? Burada işarə əvəzliyidir əlbəttə ki. Sonra qeyd edirsiniz, bu əvəzliyi həm ismi, həm də sifəti əvəz etdikdə işarə əvəzliyi olur. Daha sonra bu əvəzliyi yalnız üçüncü şəxsə aid olan şəxs şəkilçisi işlənir. Bu əvəzliyi hallanır, amma mənsubiyyətə görə dəyişmir. Bu əvəzliyi ismin suallarına cavab verdikdə ismi əvəz etmiş hesab edilir. Sonra elə belə, yəni bu işarə əvəzlikləri həm sifətin, həm də zərfin bəzənsə ismin yerində işlənir. Məsələn, deyirik ki, elə adamlar. Amma bir də deyirsən ki,
elə danışdı ki, hər kəsin xoşuna gəldi. Yəni, hərəkətə aid olanda əlbəttə ki, zərf olur. Yəni, sonra elə belə əvəzliklər qeyd edir ki, zərfə əvəz etdikdə hansı sualına cavab vermir, yalnız necə, nə cür suallarına cavab verir. Elə belə əvəzlikləri yalnız üçüncü şəxsin mənsubiyyət şəkilisi qəbul etdikdən sonra hallanır. Sonra həmin işarə əvəzliyə əsasən sifəti, bəzən də sayı, feili sifəti əvəz edir. Həmin bina, həmin yer, həmin mənzil. O, bu əvəzliklərindən sonra vergülün qoyulub-qoyulmaması məsələsi. Bu da çox vacibdir, bu yarım başlığı qeyd edirsiniz. Deməli, o şəxs əvəzliyi və bu işarə əvəzlikləri ismin suallarına cavab verib, mübtədar olunda çıxış etdikdə onlardan sonra isim, sifət, say, zərf, modal sözlər, xitab işlənərsə, vergül işarəsi qoyulur. Baxın, yazırsınız, deməli, o şəxs əvəzliyi və bu işarə əvəzliyi, yəni, o, belə deyək, o və bu əvəzliklər ismin sualına cavab verib, mübtədar olunda çıxış etdikdə onlardan sonra isim, sifət, say, zərf, modal sözlər, xitab işlənərsə vergül işarəsi qoyulur. O və bu əvəzlikləri mübtədar olunda çıxış etdikdə onlardan sonra əvəzlik, feil və köməkçi nitq hissələri, yəni modal söz istisnadır. Köməkçi nitq hissələri işlənərsə vergül işarəsi qoyulmur. Yəni bu məsələ, belə deyim ki, testlərdə çox düşür. Yəni o budan sonra vergülün qoyulub-qoyulmaması məsələsi. Bəzən səylə hallar olur ki, yəni işlənmə yerinə görə o və bu əvəzliklərdən sonra vergül qoyula da bilər, qoyulmaya da. Məsələn, deyirəm ki, o məktəbdə işləyir. Hansı məktəbdə? Bir də deyirsən ki, yəni o məktəbdə işləyir. O məktəbdə işləyir. Yəni burada isə artıq o məktəb təyin yox, yəni insandan söhbət gedir də şəxs əvəzliyi. Daha sonra sual əvəzlikləri, bunu qeyd edək. Sual əvəzlikləri təbii ki, sual məqsədi ilə işlənir, bütün əsas nitq hissələrinin suallarına cavab verir. Yəni, hansı nitq hissəsində daha doğru, su belə deyək, əsas nitq hissələrinin sualları sual əvəzlikləridir. Kim, nə, hara, neçə, nə qədər, neçənci, yəni bütün əsas nitq hissələrinin sualları. Sual əvəzlikləri qeyd edirsiniz ki, bütün əsas nitq hissələrini əvəz edir. Məsələn, deyirəm ki, ismə əvəz etməsi kitabı gətirdi. Nəyi gətirdi? Sonra sayı əvəz etməsi, ikinci sırada oturmuşuq. Yəni, hansı sırada oturmuşuq? Bax, belə bir neçə nümunə bəhs edir. Sonra sual əvəzlikləri heç bir suala cavab vermir, qeyd edirsiniz. Bunun sual əvəzlikləri quruluşca sadə düzəltmə mürəkkəb olur. Məsələn, deyirəm ki, kim, nə, hara, sadə. Desək ki, neçənci düzəltmədir mürəkkəb, nə qədər, nə üçün. Təyin əvəzliklər, hər, bütün, filan, eyni, öz. Hər gülün öz ətri var. Sonra, məsələn, təyin əvəzliklər qeyd edirsiniz ki, əsasən sifət əvəz edir. Təyin əvəzliklər quruluşca sadə olur. Təyin əvəzliklər necə, hansı suallarına cavab verir? Təyin əvəzliklərin heç biri cəmlənmir. Sadəcə öz əvəzliyi mənsubiyyətə görə dəyişdikdə cəmlənə bilir. Sonra, təyin əvəzliklər cümlədə isimdən əvvəl gələrək onu təyin edir. Bu qeydimizdə yazırsınız. Eyni əvəzliyə əsasən sifət əvəz edir. Məsələn, deyirik ki, eyni kitab almışıq. Sonra eyni əvəzliyi ismə əvəz edərək cümlədə mübtəda tamamlıq da ola bilər. Sonra eyni əvəzliyi yalnız üçüncü şəxsə aid mənsubiyyət şəklisi qəbul edə bilər. Öz əvəzliyi yazırsınız, öz əvəzliyi mənsubiyyət şəklisi qəbul etdikdən sonra hallanır. Özüm, özümün, özümə, yəni özümü, özümdə, özümdən, belə deyim də, gördüyümüz kimi mənsubiyyət özüm, yəni. Özümün, özümə mənsubiyyət qəbul etdikdən sonra hallandı. Sonra yazırsınız öz əvəzliyi. Aha, bir də şəxs sonluğu qəbul edib xəbər olur. Məsələn, danışan özümə. O özüdür. Sonra öz əvəzliyi digər təyin əvəzliklərdən fərq olaraq özündən sonrakı sözün mənsubiyyət şəkilçisi ilə işlənməsini tələb edir və həmişə həmin sözlə birlikdə mürəkkəb cümlə özü vəzifəsinə çıxış edir. Məsələn, ana onları öz övladları kimi mehribanlıqla qarşıladı. Öz əvəzliyi mənsubiyyət şəkilisindən əvvəl cəm, mənsubiyyət şəkilisindən sonra şəxs şəkilisi qəbul edə bilər. Məsələn, özləri, özüdür. Sonra yazırsınız ki, özü, özləri əvəzlikləri hallandıqda nı bitişdirici samitindən istifadə olunur. Məsələn, özündən soruş, özlərini tanıtdılar. Öz əvəzliyi mənsubiyyət şəkilisi qəbul etdikdə şəxs əvəzliyini əvəz edir. Məsələn, deyirəm ki,
elə bil mən gəldim, özüm gəldim. Sonra yazırsınız hər bütün filan, bu təyinə vəzifələr, yəni hər bütün filan əlbəttə ki, yalnız sifətə əvəz eləyir. Cümlədə müstəqil şəkildə təyin kimi işlənir. Birləşmə tərkibində müxtəlif cümlə üzvü kimi işlənə bilərlər. İsimləşmiş hal, cəm, mənsubiyyət, şəxs şəkilçiləri, şəkilçisi qəbul etmir. Sonra əvəzliklərin homonimlik məsələsi var ki, məsələn, elə onu deyə şəxs əvəzliyi kimi də ola bilər, işarə kimi də. Biz, biri var ki, isim mənasında o deyir, çəkməçi bizi, biri də var ki, şəxs əvəzliyi, məsələn, kimi, həm deyək ki, kimi danışır, kimi gülür, yəni burada kimi danışır, kimi dinləyir, kimi yazır. Yəni burada əvəzlikdir, amma desəm ki, sənin kimi, əlişir kimi güclüdür, burada artıq qoşmadı. Elə dost çətin tapılar burada əvəzlikdir, amma bir də var ki, deyirsən, məsələn, elə mən də onu deyirəm, yəni burada ədat. Sonra belə əvəzlik və ədat ola bilər, məsələn, bir gün belə burada qala bilmərəm. Bir də deyirəm ki, belə kitablar az tapılır, belə insanlar az tapılır. Bax, belə sonra necə, məsələn, deyirəm ki, mənzərə necə gözəldir, burada yəni ədat olacaq da, amma bir də var deyirsən ki, necə oxuyursan. Sonra nə sual əvəzliyi ola bilər, nə deyirsən. Bir də var ki, yəni ədat ola bilər. Nə gözəl ifadə. Sonra əvəzliyin morfoloji təhlilində nələr var, bunu qeyd edirsiniz. Hansı nitq səsinə əvəz etməlisiniz? Məsələn, ismi əvəz edib, sifəti əvəz edib, yoxsa digər nitq səsinə? Əvəz etdiyi nitq səsinin hansı qrammatik xüsusiyyətləri var? Daha sonra quruluşca növləri, mənaca növü, cümlədə rolu. Bax belə, deməli mən əvəzliklə bağlı vacib məqamları qeyd etdim. Yəni hansılar ki, konsepsiyaləşdiriləndə vacib yerləri mən sizə deyirəm. Ümumiyyətlə sadələşdirməyə çalışdım. Amma videonu çalışın ki, bir neçə dəfə izləyin, dediyim bütün məqamları qeyd eləyin. Deməli əvəzlik haqqında ümumi məlumat verdim. Qeyd etdik ki, əvəzlik hansı nitq səsini əvəz edibsə onun qrammatik, yəni xüsusiyyətlərini daşıyır da, belə deyək, onun qrammatik mənasına uyğunlaşır. Daha dəqiq desə, əvəzin quruluş üç növ olduğunu qeyd etdik, sadə cəhd mürəkkəb. Daha sonra yəni qeyd etdik ki, mənaca növləri, şəxs əvəzlikləri, sonra şəxs əvəzliyi ilə bağlı danışanda şəxs əvəzliyi ilə isim arasında oxşar və fərqli cəhətlərdən danışdım. Sonra qeyri-müəyyən əvəzlikləri haqqında məlumat verdim, işarə əvəzlikləri, sonra o, bu əvəzliklərdən sonra vergülün qoyulub-qoyulmaması, sual əvəzlikləri, təyini əvəzliklər haqqında məlumat verdim, yəni əvəzliyin mənaca növləri, əvəzliyin amonimliyi, yəni amonimdə nədir? Yazılışı, deyilişi eyni, lakin leksik mənası fərqli olan sözlər. Amonimlərdən danışarkən mən leksik əbəsində geniş qeyd etmişəm, biri var leksik amonimlər, biri də var qrammatik amonimlər. Sonra əvəzliyin morfoloji təhlilində təbii ki qeyd etdim. Bax belə, bu əvəzlik haqqında olan video izah idi. Növbəti izahım isə hansı mövzu ilə bağlı olacaq bilmək istəyirsiniz, əlbəttə ki kanala abunə olmalısınız. Əgər videonu bəyəndinizsə, o zaman rəylərdə fikirlərinizi qeyd edin, həmçinin maksimum sayda paylaşın. İzlədiyiniz üçün hər birinizə minnətdaram. Növbəti video dərslərdə görüşənə dək. Hələlik.